Həmməyə salam. Mən adı Fəmiləm, Baxtiyar Mursabek. Ürgən səhərində doğuram mən. Data oku mərkəzində video montaj jurnalısında okuyum. Bir atmosferasını görüb, kızı giyən adam qızıqadır. Yani gəməsinin əlində video montajına deyişi klip makerlər, keyin toy montajı ətədən olan şimdi montajörlərə bölərdim. Hazır başqa çöldüm. Oynayıcı kina atmosferasına gitləmiz. Kinanın çıxı oynaladı. Aşağı əcələrə uzun qızıqlanır. Kıncılık özünə yarasa, ürgən sanısat indi. Biz de işe bugünün kinanı satılaşdıq. Təyin hazır. Programmaları ürgəndik, iki programmadan çıxdıq, hazır üçüncü programmaya gəldik, üçüncü aya. Həmməsi zor dərsliklər, yaxşı tutdu. 3D modelinə yarattım. Bir-iki bizə kran işlədik, animasiya bərib. Gələcəkdə yürəyəcəm Yusuf xanın profesional buluş. Özümə özüm motivasiya verəmə. Şu aytama, fincalıq gəsə. Sən şunu hərəkət etsən, tutasan, həmmən ərsə hərəkətə bağlıq. Hansı üzümdən üzüm motivasiya alamadım. Yeç kimindən qarşılıq etməyən, həm maaq, apam əkəm, qollab qoğaq dedi. Mən fikrimi, mən aytsam, yaxşı balam dəb, barələr dəb, üzün qızıq qəməcin gətdəb, imkan verərlə üzümə, həm maaq.